İnfatur iştirakçıları əvvəlcə Şamaxı rayonunda Sabir qəsəbəsinin hava xətlərinə, 2 qəsəbə və 8 kəndə xidmət edəcək, yeni Şamaxı yarımstansiyasına çəkiləcək 2 dövrəli 35 kilovoltluq hava xəttinə və Meysəri yarımstansiyasından çıxan 2 dövrəli 10 kilovoltluq hava xəttinə baxış keçiriblər. Burada yerləşən yaşayış məntəqələrini qidalandıran 10 kilovoltluq xətlərin də çəkilişi başa çatdırılmışdır. Yalnız yarımstansiya haradasa qısa müddətdə başa çatdıqdan sonra həmin xətlərin qoşulması və kəndlərin dayanıqlı elektrik enerjisi təminatı tam təmin olunacaq. Jurnalistlər İsmayıllı rayonunda Yeni Baskal yarımstansiyasına bu xəttdən çıxan 2 dövrəli 10 kilovoltluq Yeni Baskal xəttinə baxıblar. İsmayıllı elektrik şəbəkəsi üçün tikilən təzə bina ilə tanışlıqda olub. Baskal kəndi ərazisində yerləşən 35-10 kilovoltluq yarımstansiya, qidalandırıcı xətt 35 kilovoltluq Baskal xətti, dağlıq ərazidən keçək yarımstansiya gəlmişdi. Hal-hazırda həmin ərazidə xəttin yenidən istismara verilməsi və istifadə olunması qeyri-mümkün olduğu üçün və əraziyə texnikanın hərəkət etməsi mümkün olmadığı üçün yeni tras üzrə 35 kilovoltluq Baskal xətti yeni tras üzrə çəkilmiş 4.5 km uzunluğunda və burada müvəqqəti xarakterli yarımstansiya tikilmişdir 4 mv gücündə. Qəbələ paylayıcı şəbəkə sahəsinə də baş çəkən media təmsilçilərinin diqqətinə çatdırılıb ki, rayonda 18 transformator əsaslı, 34 transformator isə cari təmir edilib. Həmçinin 40 megavat gücündə 2 transformator quraşdırılıb. Şəki elektrik şəbəkəsinin yeni inzibati binası ilə tanışlıq zamanı isə bildirilib ki, Şəki elektrik şəbəkəsinin binasında olan 26 transformator əsaslı, 97 transformator isə cari təmir edilib. Rayonun bir neçə kəndində 605 ədəd yeni metal və dəmir beton dayaq basdırılıb. Ətraf 23 kəndin əhalisinə xidmət göstərən Cəfərabad yarımstansiyası ilə də tanışlıq olub. Bu bir təşəbbüsdür. Əgər özünü yaxşı nəticələrlə göstərərsə, sizin üçün də maraqlı olarsa, bu mütəmadi davam etdiriləcək. Və ilk turumuzu da buradan başlayırıq. Qarşıdan bilirsiniz, payız qış mövsümü gəlir. Həmişə istehlakçılar, abonentlərimiz narahat olurlar ki, görəsən qış gəldi, qar yağdı, soğuğun, soyuq havalarda elektrik enerji təhsilatı normal olacaqmı? Mən bəri başdan demək istəyirəm ki, Azərişıq payız qış mövsümünə çox yüksək səviyyədə hazırdır. Qaxdı isə 1958-ci ildə inşa edilən Qax yarımstansiyası tamamilə ləğv edilərək, yerində müasir standartlara uyğun yeni yarımstansiya quraşdırılıb. İnfatur iştirakçıları həmin gün Oxuz, Zaqatala və Balakən rayonlarının elektrik şəbəkələrində aparılan yenidən qurma işləri ilə də tanış olublar.